Amerika Birləşmiş Ştatlarının Rusiyanın silah və enerji idxalını hədəf alacağı yeni sanksiyaları Moskvaya 50 milyard dollara başa gələcək. Kanal Az xəbər verir ki, bu barədə Bild qəzeti məlumat yayıb. Məlumata görə, qadağalar Rusiyanın Ukraynaya müdaxilə edəcəyi təqdirdə tətbiq ediləcək. Məlumata görə, abırş qadağaların hazırlanması üçün Avropa ölkələri ilə birgə işləyir. Xəbərdə qeyd edilir ki, Amerika Birləşmiş Ştatlarının qadağaların siyasətini Almaniyaya təqdim edib. Amerikalılar Almaniya hökumətindən Rusiyadan xam maddə idxalına və Moskvanın Nord Stream 2 boru xəttinə çıxışına qadağa qoymasını tələb edib. Berlin zəmanət verib ki, Rusiya Ukraynaya müdaxilə etsə Rusiyanın təbii qazı Nord Stream 2 boru xəttindən keçməyəcək. Xarici kütləvi informasiya vasitələri yazır ki, bu sanksiyalar Rusiya qarşı iqtisadi həmlələrin bir hissəsidir. Qərb Moskvaya qarşı başqa iqtisadi sürprizlər də hazırlayır.